Şuşa'nın arazisinin ölçüsü 300 hektardı. Ben koymamışam ki bir tane de taş taşta koyulsun. Çünkü birinci tahlil yaparmalıyız. Ondan sonra o tarihi binaları berpa etmeliyiz. Nece berpa etmeliyiz? Bunu ben de diyebilmem. Mütexessisler demelidir. Bizim de cəlb eləmişik. Mesela için Xurşud Banu Nəvdavanın sarayı nece berpa edilmelidir? Çünkü onun bir divarı var, kalan demeli divarlar uçuk. Hansı formada o bərpa edilməlidir? Onu yenidən mi, eyni stildə o qalan, o uçan hissəsi tikilməlidir? Yaxud da ki, elə formada tikilməlidir ki, ora gələn görsün ki, bax bu buradan dağılıb, oradan sökülür. Bu suala mənim cavabım yoxdur, çünki mən mütəxəssis deyiləm. Və indi müxtəlif indi şirkətlər, yerli xarici şirkətlər məşğul olurlar artıq bu işlərdə. Şuşada biz ancaq və ancaq tarixi binaları bərpa etməliyik. Mən belə hesab edirəm. Ondan sonra xruşşovkalarla bağlı indi qabaqlamaq istəmirəm, amma mənim fikrim var ki, onların bir çoxu oradan yığışdırılmalıdır. Onların yerində yəqin ki, müasir 4-5 mərtəbəli yaşayış binaları tikilməlidir. Ancaq bunu yenə də mən sadəcə olaraq öz fikirlərimi bölüşürəm. Amma necə olacaq? Onu mütəxəssislər deyəcək. Memarlar, tarixçilər, Şuşalılar özləri. Onlar necə bu şəhəri görmək istəyirlər? Çünki bu onların şəhəridir. Yoxsa bütün bu işlər kənarda qala-qala biri durur ki, mən filial açıram. Biri deyir ki, mən zastav açıram. Biri deyir ki, mən fövqəladə hallar açıram. Valla adam söz tapmır. Mən söz tapmışam. Onlara elə söz demişəm ki, onlar o sözü unutmayacaqlar.